Regionların sosial-iqtisadi inkişafı üzrə dövlət proqramlarının ən çox əhatə etdiyi strateji məntəqələrimizdən biri də Gənclər və Sənaye şəhəri Sumqayıtdır. Ötən əsrin 80-90-cı illəri ilə müqayisə aparmağa ehtiyac yoxdur. Elə son 5 ilə baxsaq, şəhərdə bir çox dəyişikliklərin həyata keçirildiyinə əyani şahid ola bilərik. Nəhəng müəssisələri, sosial obyektləri, geniş meydanları, istirahət parkları ilə Sumqayıt nəinki Azərbaycanın, Cənubi Qafqazın ən müasir şəhərlərindən birinə, sakinlərinin sosial müdafiəsinin, rahatlığının məmnunluğunu təmin olunduğu yaşayış məskəninə çevrilib. Dövlət başçısının Sumqayıta hər səfəri isə şəhərin inkişafında yeni mərhələnin əsasını qoyur. Cənab Prezidentin iştirakı ilə Sumqayıt Kimya Sənaye Parkında üç müəssisənin açılışı, bunlar keramik plitələrin istehsalı, qablaşdırma məhsulları və polimer qatlıqların istehsalı müəssisələridir. Və iki müəssisənin də təməl qoyma mərasimi həyata keçirilmişdir. Bu sözü gedən üç müəssisənin açılışı və Sumqayıt Kimya Sənaye Parkında fəaliyyət göstərən müəssisələrin sayı 23-ə. Ümumilikdə isə ölkəmizdə mövcud sənaye zonalarında işləyən müəssisələrin sayı 71-ə çatmışdır. Yeni məsələnin fəaliyyəti başlaması ölkəmizdə qeyri-neft sektorunun inkişafına təkan verəcək, ölkənin ifrat coğrafiyasını, iqtisadiyyatın diversifikasiyasını sürətləndirəcək və əhalinin məşğulluğunun artırılmasına mühüm tövbə verəcək. Açılış olan bu üç müəssisə tərəfindən Sumqayıt Kimya Sənaye Parkında ümumilikdə 100 milyon manatdan artıq investisiya yatırılır və 600-ə yaxın daimi iş yeri yaradılıbdır. Sumqayıt Kimya Sənaye Parkında polimer kimi, karqamit kimi böyük bir müəssisələr var. Və təbii ki, bu iki dənə müəssisənin olmağı bir növrə yaradır. Onların ətrafında, onların xam malından istifadə edərkən, onlara məhsullar verən müəssisələrin klaster formasında formalaşması tapşırığı qoyulmuşdur. Və Novus Plastika bu strategiyanın növbəti bir addımıdır. Biz polimerin xam malından istifadə edərkən, bəzi məhsullar polimerə də satılacaq. Biz layihələri seçəndə əsas 3 kriteriyalarla baxırıq. Birinci növbədə məhsulun ölkəyə idxal olunması. Müəssisə idxalı əvəz eləməli. İkinci növbədə yerli xam mal da olmalı. Yerli xam mal olmadan siz uzun müddətli rəqəbətçiliyinizi saxlaya bilməzsiniz. Üçüncü də daxili bazarın kifayət qədər böyük olması. Daxili bazar müəssisənin minimum 30-40%-nin gücünü bağlamalıdır. Ona görə bu müəssisələrin ikisində daxili bazar təxminən 40-50% əhatə edəcək, 60-50% ixrac yönümlü olacaq. Azərbaycan çox gözəl ölkədir. Bunun üçün biz bura investisiya yatırmaqdan çox məmnunuq. Qabaqcıl texnologiyaların tətbiqi ilə yüksək keyfiyyətli, müxtəlif ölçülərdə keramik plitələrin istehsalını həyata keçiririk. Zavodumuzun illik istehsal həcmi 11 milyon kvadrat metrdir. Gündəlik istehsal həcmi 35 min kvadrat metrdir. Özəl vəsait hesabına yaradılmış investisiya layihəsinin ümumi dəyəri 85 milyon manatdır. Hesab edirik ki, məhsulumuzun Azərbaycanda satışı bizim ümumi istehsalımızın 60%-ni təşkil edəcək ki, bu da 8 milyon kvadrat metrdir. Növbəti addım Gürcüstan, Qazaxıstan, Özbəkistan, Rusiya və bir sıra qərb ölkələrinə ixrac edərək Azərbaycanın ən məşhur keramika brendinə çevrilməkdir. Azərbaycan, ən məşhur təqdim etdiyimiz karton fabrikidir. Birbaşa zavodun özü Tayvanın Tisuay şirkət tərəfində istehsal olmuşdur. Oktyabr ayının 23-də möhtərəm cənab prezidentinin birbaşa açılışda iştirak elədiyi, xeyir duasını verdiyi və bizim məqsədimiz Azərbaycanda qablaşdırma sənayesi sahəsində müxtəlif növ qutuların hazırlanması ilə bağlıdır. Və bu qutular Azərbaycanda tələbatın 30-35%-ni ödəyəcəkdir. Yəni ki, bu mövcud olan boşluğu doldurmaq üçün yaranmışdır və yüksək keyfiyyətli
istehsal edeceğimiz kartonlar ülkeden daxilinde istehsal olunan her hansı bir məhsulun ülkeden xarica ixrac olunmasında əhəmiyyətli rol oynayacak. ...2019-cu ildə noyabrın 21-də Cənab Prezidentin sərəncamıyla stadion yenidən qurulmasına icazə verildi. Hal-hazırda Sumqayıt stadionu deyərdim ki, Respublikanın ən qabaqcı stadionlarından birinə çevrilib. Stadionun bütün beynəlxalq standartlara uyğundur, bütün beynəlxalq yarışları keçirməyə bütün imkanlar verir. Texnikalar, bütün quraşdırıcılar da hamısı beynəlxalq standartlara uyğundur. Bizim bu stadionda... Futbol meydançası 10 bin tamaşaçı tutur. Ondan da əlavə stadionumuzun nəzdində boks və judo bölmələri də fəaliyyət göstərir. Mən onu deyərdim ki, bugün Sumqayıt şəhəri elə bir bayram içindədir. Yəni idmançılar deyirəm, gənclər deyirəm. Belə stadion heç kimin ağlına gələ bilməz ki, belə stadion olsun, gözəl stadion. Əminliklə vurğulayaq ki, Sumqayıt böyük bir inkişaf yolu qət edib. Bugün isə sosial-iqtisadi yüksəliş mərhələsini yaşayır. Müvəffəqiyyətlə gerçəkləşdirilən dövlət proqramları çərçivəsində infrastruktur yenilənir, şəhər əhalisinin yaşayış səviyyəsi və həyat keyfiyyəti əhəmiyyətli dərəcədə yüksəlir. Prezident İlham Əliyevin son 20 ildə Sumqayıta 30-dan çox səfər etməsi isə heç şübhəsiz müasirləşmə prosesinin sürətinə və keyfiyyətinə birbaşa təsir edən başlıca faktorlardan sayılmalıdır.